Salam əziz dostlar. Bugün biz Aynes Yayım və Media şirkətinin Balans Animasiya studiyasının hazırladığı Storyboard Pro proqramının istifadə qaydaları kursları ilə tanış olacağıq. Sizinlə mən Balans studiyasının rəssamı Ülfiyə Əliyeva olacağam. Beləliklə 8-ci dərs panellərin əlavə olunması. Artıq təsvir olunmuş bir panelimiz var. Sağ kənar xanalarda bir neçə dialoqların olduğunu görürük. Lenny Spotu çağıran zaman onu fitləyir. Gəl gedək oğlan, harada gizlənmisən deyir. Rəsm çəkdikcə daha artıq panellərdən istifadə edəcəyik. Storyboard panelinə gəlirik. Mətnə göz gəzdirdikdə görmək olar ki, bizə təsvirdə bir neçə səhnə və panellər lazım olacaq. Burada Lenny'nin belini əyməsi səhnəsinə qədər olan təsvirin üzərində çalışmağı planlaşdırıram. İndi biz təsvirə əlavə səhnə və panel əlavə edəcəyik. Panel artırmağın bir neçə yolu var. İlk olaraq üzərində çalışdığımız paneldən başlayaq. Alətlər panelinə keçək. Burada müxtəlif ikonalardan ibarət alətlər paneli təsvir olunub. Hazırda gördüyünüz ikona New Panel, yeni panel ikonasıdır. İkona üzərində üstəgəl işarəsi olan vərəq şəklində təsvir olunub. Onun üzərinə basırıq və yeni boş panel yaranır. Panellərin başlığında birinci və ikinci səhnə, həmçinin səhnələrin birinci və ikinci hissələri qeyd olunur. Burada gördüyünüz qara rəngli çərçivə isə panellərin eyni bir səhnəyə aid olduğunu göstərir. Panel əlavə etməyin digər bir yolu isə menü bölməsinə gələrək yeni və yeni panel və ya əvvəlki yeni panel sətirlərini seçməkdir. Sətri seçdikdən sonra burada panel təsvir olunur. Həmçinin qısa yol olaraq sadəcə P düyməsinə basmaqla yeni panel əlavə etmək olar. Bu panellərin təsadüfi seçilmiş, eyni xüsusiyyətlərə malik layerləri var. Onların üzərində heç bir incəsənət işi görülməyib. İcazə verin, bu panelləri ləğv edim. Daha sonra sizə yeni panel əlavə etməyin digər bir yolunu göstərəcəm. Panelləri ləğv etmək üçün onlardan birini və ya bir neçəsini seçdikdən sonra yuxarıda göstərilən qırmızı X düyməsinə basmaq kifayət edər. Yeni panel əlavə etmək üçün biz eyni zamanda seçilmiş paneldən də istifadə edə bilərik. Seçilmiş panelin üzərində mausun sağ düyməsini basırıq. Oradan isə New Panel sətrini seçmək lazımdır. Yeni paneli seçdikdən sonra onun üzərində rəsm çəkmək müəyyən qədər çətin ola bilər. Çünki əvvəlki təsvirdən başqa sizin istinad edə biləcəyiniz başqa bir təsvir yoxdur. Bunu həll etməyin yollarından biri birinci səhnədən arxa fonun nüsxəsini göstərmək olacaq. Layerlər bölməsindən arxa fonun təsvir olunduğu layeri seçirik. Mausun birinci sol düyməsi ilə layerin təsvir olunan yerindən tutur və onu yeni yaradılan panelin sağ aşağı kənarındakı bölməsinin üzərinə atırıq. Sol düyməni buraxdıqda isə layerlərin adları ilə bağlı konflikt yarana bilər. Yeni panelin adını dəyişmək və ya onu əvvəlki ilə əvəz etməklə bu konflikti aradan qaldırmaq olar. Burada açılan panel BC adda layerin artıq mövcud olduğunu göstərir. Aşağıdakı seçimlər isə onun əvvəlki ilə əvəz etməyə və ya adını dəyişməyə imkan verir. Mən əvvəlki ilə əvəz et düyməsini seçəcəm. İndi hər iki təsvirdə arxa fonu görürsünüz. Xarakterin özünə gəlincə isə onun haradan gəlib haraya getdiyini təsvir etmək üçün kalka metodundan istifadə etmək daha asandır. Bunu necə edəcəyimizi göstərək. Alətlər panelinə gələrək, buradakı piroq qalağına bənzəyən ikonanı seçməliyik. Panelin qalan hissəsini görmək üçün sol kənarından tutaraq dartmaq lazımdır. Panelin yerini dəyişmək də mümkündür. İndi isə düyməyə basaraq nə baş verdiyinə baxaq. Beləliklə, sağ paneli seçdikdə xarakterin sol paneldəki təsvirini alırıq. Bu, incəsənət nümunəsi sadəcə təsvirdir və biz bunu eksport etməyəcəyik. Bu sadəcə istinad üçündür. İndi mən fırça seçəcək və alətlərin xüsusiyyətləri bölməsinə gələcəm.
Xoşladığım fırça ölçüsünü və rəngi seçirəm. Mavi rəngi seçdim. Burada xarakterin təsvirini cızma qara edəcəm. Onun harada olmalı olduğunu bilirdim. İndi daha bir layer əlavə edəcək və onu daha aydın çəkməyə çalışacağam. Kalka təsvirini söndürmək istəyirəm. Kalka təsvirini istənilən vaxtda yandırmaq və ya söndürmək olar. Rəngin mavi olmasına baxmayaraq, təsviri solğunlaşdırmaq üçün sol aşağı paneldəki lampa düyməsini basmaq lazımdır. Fırçamı seçəcəyəm. İstədiyim ölçü və rəngi götürürəm və rəsmi daha dəqiqliklə təsvir edirəm. Beləliklə 8-ci dərsimiz başa çatdı. Sizinlə mən Balans Studiyasının rəssamı Ülfiyə Əliyeva idi. Gələn görüşlərədək.